Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidentinin müşaviri Rəşad Əliyev vəzifəsindən ayrılıb. Unikalın əldə etdiyi məlumata görə Sokarın birinci vitse prezidenti və şirkətin prezidenti vəzifəsini müvəqqəti icra edən Rövşən Nəcəf əmr imzalayıb. Qeyd edək ki, Rəşad Əliyev Sokara təyinat almasından əvvəl ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyində çalışıb. O, 2019-cu ilədə Sokarın Təhlükəsizlik İdarəsinin rəisi olub. Rəşad Əliyev daha sonra Sokarın prezidentin müşaviri təyin olunub.